Bir müddətdir normallaşma prosesinin başladığı İran-Azərbaycan münasibətlərində deyəsən yenidən soyuq küləklər əsir. Belə ki, İslam İnqilabı Keşikçiləri Korpusuna aid olduğu deyilən sosial media hesablarında qonşu ölkələrlə bağlı təhdid xarakterli video paylaşılıb. Düzdür, dərhal İran səfirliyinin sözügedən Telegram kanalının Sepahla heç bir əlaqəsi olmadığını bildirdi. Amma həmin Sepah Pastaran Telegram kanalında mütəmadi Azərbaycan və Türkiyənin ünvanına təhdidlər səslənir sentrdir. Ənişli yoxuşlu İran-Azərbaycan münasibətləri yenicə düzəlməyə başlasa da, görünən odur ki, bu kimləri isə narahat etməyə başlayıb. Rusiyanın İranda bir səfəri var, Dakaryan. Bu adam bir nömrəli provokatırdı və son zamanlar baxmayaraq İranda müəyyən qüvvələr də ona etiraz edib. Bu onun işidir. Rusiya vətəndaşı olan bu ermənninin, yəni həm Azərbaycan, həm Türkiyə nifrəti təsadüfi deyil. Yəni biz heç bir dövlətlə nə ərazi diyamız var onlara qarşı nə də onlara imkan vermərik ki bizə qarşı hansısa bir e, alçaldıcı fikirlər söyləsinlər. Yaxşı olar ki İran Sepahın ipini binaz yığsın. Hər zaman regionda sabitliyin, sülhün tərəfdarı olan Azərbaycanın məhz son 1 ayda yürütdüyü balanslı siyasət nəticəsində İranla əlaqələrimizdə yenidən müsbətə doğru irəlləyiş əldə olunub. Hətta iki ölkə arasında Şərqi Zəngəzur-Naxçıvan ticarət dəhlizi ilə bağlı memorandum imzalanıb. Bu da İran hökumətinin artıq reallıqları görməyə başladığının işarəsi kimi qəbul oluna bilər. İki dövlət arasında müəyyən narazılıqlar və bu narazılıqlar da kiçik bəyanatlar səviyyəsində idisə, indi Artıq bu təzahürlər hamısı aradan kaldırılıb. Bu siyasət davam ettirilməlidir. E, Müslüman dövləti olan hər iki dövlətin e, münasibətlərinin yaxşı və dostluq, əməkdaşlıq və qardaşlıq səviyyəsində olması hər iki dövlətin xalqları üçün arzu olunan haldır və bu istiqamətdə də İranla münasibətlərimizin inkişafının davam ettirilməsi Azərbaycanın xarici siyasətinin e, tərkib hissəsindən biridir. Vətən müharibəsindən sonra ölkəmiz dünyaya güdrətini əyani şəkildə göstərmiş oldu. Gedən proseslərdən də görmək olar ki, Azərbaycan Cənubi Qafqazın əsas söz sahibinə çevrilib və heç bir qüvvə siyasətimizə kölgə sala bilməyəcək.